Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda zəlzələ qeydə alınıb. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Bildirilib ki, zəlzələlərin tədqiqatı bürosunun məlumatına əsasən yeraltı təkanlar yerli vaxtla saat 22:48-də Zaqatala rayonunda qeydə alınıb. Zəlzələ 3.1 magnituda da baş verib. 23:25 Azərbaycanın şimal-qərb bölgəsində zəlzələ qeydə alınıb report xəbər verir ki, yeraltı təkanlar təxminən saat 22:55 radələrində Zaqatala və Qax rayonunun kəndlərində hiss olunub. İlkin məlumata görə zəlzələ təxminən 3.5-4 bal gücündə baş verib. Dağıntı və ya tələfat barədə məlumat yoxdur. Qeyd edək ki, ölkə ərazisində son zəlzələ avqustun 18-də Zaqatalada 2.8 magnitudada qeydə alınıb.